Korsikanın muxtar statusunun tanınmasını nəzərdə tutan konstitusiya layihəsi ilə bağlı razılıq əldə olunması Fransanın digər müstəmləkələrində də azadlıq hərəkatını coşdurub. Elzas, Bretan regionu və Basklar ölkəsinə də müxtariyyətlə bağlı fikirlər artıb. Figaro qəzetinin məlumatında belə deyilir. Bildirilir ki, Elzas regionu ölkə daxilində müxtariyyət məsələsini müzakirəyə çıxarmaq istəyir. Bu barədə Elzas Avropa Topluluğunun prezidenti Friedrich Daxili İşlər Nazirliyinə müraciətində qeyd edib. Bildirib ki, yerli əhalinin tələbi demoqrafik və tarixi baxımdan məntiqlidir. O əlavə edib ki, Fransa mərkəzləşmiş dövlət institutları ilə prezident monarkiyası olaraq qalır. Korsika ilə əldə olunmuş kiçik razılaşma isə qorxaq təşəbbüs olmaqla yanaşı daş dövründən çıxışında başlanğıcıdır.